Bugün Tiflis şehrinde Betsy otelinde Gürcistan'ın bir grup siyasetçileri, siyasi partinin nümayəndələri, ekspertler, analitikistler ve tarihçiler yığılmıştı. Oraya da ben de necə Gürcistan Azərbaycanları Milli Kongresinin sədri dəvət olmuşduq ve burada demək görüşün əsas temasıydı. Ukrayna'nın meydanda olan vəziyyət Azərbaycanda, Gürcistan'da ve Ermənistan'da olabilir mi? Bu temada demək olar ki, çıxışlar oldu. Çıxışda çok konkretini temada söhbət elədilər. Burada olan çıxışlar. Onların arasında da elbette mən də necə Azərbaycanların Milli Kongresinin sədri, mən də iştirak elədim, mən də çıxış elədim. Mən istəyirəm buradan bir balaca epizod bizim Azərbaycan dilində bu verilişlərə baxan insanlara da informasiya verəm. Demək olar ki, siz bilirsiniz ki, Sovet devrindən sonra Gürcistan'da ve Azerbaycan'da bir senaryo yazılmış demek ki prosesler getdi. Bu elbet ki bu siyasetin geri yanında olan Rusya hansı ki öz mövqeleri var demek ki necə Kafkasya'da elə də elbet ki keçmiş SSR ülkelerinin arasında. Ona göre de burada büyük rol oynayan Rusya bugün marağı olan demek olar ki, Avrupa, Amerika siyasatına zid hərəkətə görə Ukraynada bu proseslər oldu. Mən istəyirdim, mən öz çıxışımda həlbət ki, əsas temadan mübarizə apardıq orada diskusiyada, mən açıq dedim ki, gərək elə də Azərbaycan, elə də Gürcistan, siyasi qrupları hansılar ki həkimiyyətə gəlmək fikirlərindədir. Xahiş edərdim ki çox yaxşı baxsınlar Ukraynada gedən proseslərə. Ukrayna siz bilirsiniz 40'dan artıq milyonluq ölkə bugün çox böyük krizis altındadır. Necə həkimiyyət tərəfinə elə ictimaiyyətin elə günahsız insanların günahsız uşaqların günahsız demək qocalar qırılır, şəhərlər dağılır, kəndlər dağılır, iqtisad bütün dağılıb gedib. Əlbəttə ki, buna kimsə də stimul odur ki, Gürcistanda da və Azərbaycanda da bu prosesi biz gərək qabağına alaq. Çıxışın da, çıxışda olan insanların da həssas söhbətləri oydu ki, biz Ukrayna prosesinin qabağını almaqdan ötürü, o meydanda gedən proseslərin qabağını almaq lazımdır. Onun üçün bizdə cəmiyyət də birləşib. Bugünkü Gürcistan və Azərbaycan hökumətləri dəstək eləmək lazımdır ki, bu proseslər bu regionda da olmub. Onun üçün siz bilirsiniz ki, bu proseslər Azərbaycanda da olubdur, bu proseslər Gürcistanda da olub. Həkimiyyətlər dəyişirilib, amma o həkimiyyətlər, hansı həkimiyyətlər siyasətdə idi, nə nəticə qoyulubdu, bunu Azərbaycan milləti də yaxşı bilir, Gürcistan milləti də yaxşı bilir. Ona görə mən istəyirdim ki, umudumuz var ki, Azərbaycanın necə müxalifət, elə ictimaiyyət bu prosesə diqqət baxıbdı, bilibdi və buna öz nəticəsini çıxardı. Bugün Azərbaycanda gedən İlham Əliyevin apardığı siyasatı burada oturan, burada aparılan diskusiyada çox yüksək demək ki, hallanıb və ona demək ki, çox belə yaxşı münasibət bildirib. Lakin bu saçda Azərbaycan bilirsiniz ki, çox böyük inkişaf edən ölkələrdən biridir. Onun apardığı siyasatın nəticəsidir ki, bugün öz o ölkələrinə, harada ki, Azərbaycan, deyək, Rusiyadır, özgözgə ölkələrlə çox yaxşı münasibət aparır. Bundan səviyyədə Avropa ilə də, Amerika ilə də Azərbaycanın apardığı siyasatı doğrudan da bəyənilir. Mən deyərdim ki, bu axırıbədə Amerikanın departamentinin tərəfindən aparılan
Azərbaycana bu böyükdən də burada müzakirə oldu. Burada çox siyasatçılar doğrudan da dedilər ki, Amerika, Avropa axırı vaxtlarda bu cinayətkar olan insanları, siyasatçıları, hükümet adamları necə siyasi demək ki, repressiya olan adamlar sayır. Ona görə də burada da bunlar pisləndi ki, Azərbaycana görə burada aparılan o addımlar Amerikanın və Avropa təşkilatların, beynəlxalq təşkilatların apardığı düz mövqə deyil. Mən bir neçə öz çıxışımda mən 9-10 il Saakaşvilinin apardığı siyasətini analiz elədim və mən orada dedim ki, Saakaşvili və öz komandasından bərabər ola bilə Azərbaycanda, elə də Ermənistanda, elə belə özgə yerlərdə Avropanın da Amerikanın loqbi tərəfindən loqbi olan siyasi demək ki, insanlar tərəfindən Saakaşviliyə çox böyük stimul vermişdi. Amma bu belə deyil. Biz elementarla mən Gürcüstanda olan vəziyyəti onlara çatdırdım və Azərbaycanlar hansı ki, burdan 300 mindən çox Azərbaycanlı bizim soydaşlarımız yaşayır. Nə devir keçdi bu 9 də nə xeyir verdi Saakaşvilinin ölkəsi hakimiyyəti Gürcüstanda yaşayan Azərbaycanlar. Mən orada öz çıxışımda mən dedim ki, Azərbaycanlar hansı ki, heç vaxtı Gürcü millətindən heç bir pis münasibəti olmub. Həmişə biz öz Gürcüstanı saymışıq, öz vətənimiz. Öz vətənimiz, bizim tarixi boyu biz fəxr eləyirdik ki, bizim Xudu Borçalı kimi, bizim Nərimanov kimi, bizim nəlim adlı sanlı belə ziyalılarımız hansı ki, öz həyətini elə də Axund, Mirzə Fətəli Axundov kimi insanlarımız Gürcüstanı necə öz vətən sevib və burada öz demək ki, yaxşılığını eləyib ki, Gürcüstan necə öz vətənində. Elə də biz, bizim nəsil hər məşə biz sevmişik Gürcüstanı, biz hər məşə mübarizə aparmışıq Gürcüstanın torpaq bütövlüyündən ötürü. Gürcüstanda separatizma və terora hər məşə biz zid çıxmışıq, heç bir separatizm bizdə olmaq, nə də olmayacaq. Hər məşə biz də Gürcü millətindən bərabər hər məşə hər bir separatist demək ki, proseslərdə biz onlara zid hərəkət eləcək. Ondan sonra biz, mən orada çıxışımda öz fikrimi dedim ki, bugün Azərbaycan-Gürcüstan münasibəti də çox yüksək vəziyyətdədir. Mən deyərdim ki, belə bir 10 gündə Gürcüstanın baş naziri İraqli Qaribaşvili iki yolla səfərdəydi Azərbaycanda. Azərbaycan necə Gürcüstana lazımdır, elə də Gürcüstan Azərbaycana lazımdır. Azərbaycan o ölkədə hansı ki, ən çox investisiya qov deyək Gürcüstana. Bugün Gürcüstanda 300-dən Azərbaycan şirkətləri fəaliyyət göstərdi. Onların ən böyüyü Sogardı, Georgia Sogar, hansı ki, demək ki, ən çox Gürcüstana sosial proyektlərini həyata keçirir. Mən deyərdim ki, bu proseslərdə Azərbaycan və Gürcüstan arasında heç bir problem yoxdur və Azərbaycan demək olar ki, Gürcüstandan ötürü ən yaxın dost və strateji partnördür. Əlbəttə ki, burada Türkiyənin də mövqeyini mən orada elədim ki, Türkiyədə ən çox investisiya qoyulan ölkədən biridir demək olar ki, Gürcüstana. Gürcüstan, Azərbaycan, Türkiyə bu üç ölkə bir-birindən çox yaxındır və gələcəkdə bu proseslər də davam edir. Bu prosesdən sonra həlbət ki, mən onu dedim ki, Gürcüstanda var qruppalar. Hansı qruppalar ki, özgə ölkənin parasıyla, mən deyərdim belə, o pulla istəyir ki, Gürcüstanda da Azərbaycanda destabilizasiya yarada. Onlar bilirsiniz ki, burada milyardlarla gedir. Burada var o ölkə hansı Gürcüstan bu prosesləri keçdi. 3 dənə seçki keçirdi ən belə yüksək demokrat proseslərdə. İndi Saakaşvili qıraqda yaradıb, demək ki, ştab hardakin Gürcüstanı təzdəndən geri qaytarmaq
arzusu var, açıq-açıq deyim. Və o qüvvələr, hansı qüvvələr bu sosial televiziyalarda zadda çıxır, umudları var ki, Saakaşvili və onlar təzlənilən öz siyasatlarla, öz terror hərəkətlərlə onlar geri qayıdacaq. Bu mümkün deyil. Mən açıq-açıq dedim orada çıxışda. Əlbət ki, mən dedim, bizə azərbaycanlara Saakaşvilinin rejimi eləyən ağır hərəkətlər heç bir ölkədə olmub belə. Siz fikir eləyin ki, Gürcüstan kimi bir balaca 3 milyonluq ölkədə 3 min həbsdə, türmədə oturan Azərbaycanlı var idi. 100 minətən artıq Azərbaycanlıları tutulub onunla buraxılmışdı. Bu prosesdə torpaqları insanların, günahsız insanların, fəhlənin, kənd insanların əlindən alıb özgə xaricilərə satılmışdı. Biznesləri almışdılar əlindən və qanunsuz demək olar ki, hərəkətləri hamısı. Əlbət ki, ən çox oydu ki, Gürcüstanda Azərbaycanların inteqrasiyasına heç bir addım qoyulmurdu. Hər bir şey dillə deyilirdi. Avropada çıxış eləndə biz mətə qalırdı. Ancaq nəhət yerdə heç bir el olmuşdu. Kəndlərdə su, qaz, yol, ondan sonra şıx olman 21-ci əsrdə bu kəndlərdə bizim azərbaycanlılar da yaşayırdı. Bugün mən deyərdim ki, bu proseslərdə davam edilir, çox böyük investisiyalar gəlir. Əlbət ki, mən bunu da qeyd elədim ki, Gürcüstanda azərbaycanlılar yaşayan regionlarda biz öz həməşə öz sözümüzü dəyəsik, bizim gənclər gərək hökumət idarələrində inteqrasiyalar, gürcü dilini gərək gecə hökumət dili kimi gərək hamımız bilək, ondan sonra həlbət ki, Gürcüstanda necə Azərbaycan dilidir, elə bizim mədəniyyətimizdir, elə bizim tariximizdir, elə bizim insan hüquqlarımızdır və həlbət ki, biz gərək Gürcüstanın konstitusiyasına uyğun proseslərdə gəlir, hər yerdə bir iştirak edilir. Mən çox xoşbaxtam ki, bu boyda konferensiyada yüzətən orada Gürcüstanın görkəmli insanların arasında mən bir Azərbaycanlı kimi orada çıxışdım. Məni xalqışladılar, öz Gürcüstana görə, Azərbaycanın Gürcüstan münasibətinə görə çox belə ciddi çıxmağıma görə. Mən istərdim ki, bizim qeyri-hökumət təşkilatları, bizim Azərbaycan və Gürcüstan qeyri-hökumət təşkilatının arasında da münasibət ola. Bu münasibət də gələcəkdə bizim, əlbət ki, yaxşı olar ki, diaspor nazirlərinin tərəfindən də Gürcüstan-Azərbaycan münasibətində də çox ciddi addımlar qoysun. Mən orada qeyd elədim ki, Gürcüstanda yaşayan Azərbaycanlar həməşə olubdur, gənə olacaq ki, öz hüquqlarını müdafiə edəcək. Biz həlbət ki, istəyirik ki, olaq sivilizovanı deyək, Evropa sivilizasiyasına da yaxın. Həlbət ki, qonşu ölkələrlə də münasibətimiz çox yaxşı olsun. Həlbət ki, birinci, biz istəyirdik ki, bizim torpaq töylümüz bərpa olsun. Bu əsas şeydir. Əlbət ki, bizə nə Ukrayna lazımdır, nə Ukraynanın meydanı lazımdır, bizə lazımdır sabitlik, bizə lazımdır inkişaf, bizə lazımdır inteqrasiya. Öz insan hüquqlarımızı müdafiə edək və öz dayarlı, öz tradisiyamız bərpa olsun və əlbət ki, öz dilimiz, öz dinimiz, öz mədəniyyətimiz və tarixi abidələrimizi qoruyaq və belə inkişaf edək. Sağ olun ki, bizə qulaq astınız, gələl görüşlərə tədən.